Öndər Heydər Əliyevin rəhbərliyi və iştirakı ilə keçirilən birinci qurultayından 25 il keçir. 98-ci ilin sentyabr ayının 14-15-də birinci qurultay keçirilmişdi və ondan sonra hər 5 ildən bir Azərbaycan qadınlarının növbəti qurultayları keçirilib. Hazırda qarşıda bizi oktyabr ayının 19-da Gülüstan Sarayında keçiriləcək Azərbaycan qadınlarının 6-cı qurultayı gözləyir və bu qurultay həm birinci qurultaydan keçən 25 ilə və əlbəttə ki, daha çox Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub və biz Azərbaycanın bütün regionlarından, dost və qardaş ölkələrdən qonaqlar da dəvət etmişik və bütün təbəqələrdən olan qadınların, o cümlədən dövlət qurumlarının nümayəndələrinin, ictimaiyyət nümayəndələrinin iştirakı olacaq. 500-ədək insan iştirak edəcək burada və qurultayın keçirilməsi bir gün ərzində baş tutacaq və qurultayın rəsmi açılışı panel müzakirələri olacaq və panel müzakirələrə də daha çox həm dövlət orqanlarında tutduğu vəzifəyə görə, həm də ümumilikdə ailə, qadın və uşaq xüsusilə qadın hüquqları məsələsinə verdiyi töhfəyə görə tanınan ekspertlər, tanınmış insanlar, ictimai siyasi xadimlə iştirak edəcəklər və müxtəlif mövzularda müzakirələr aparılacaq. Və bu dəfəki qurultayda bir yeniliyimiz də olacaq. Biz gənc qızların da yan side event deyirlər buna ingiliscə. Yəni, qurultayın yanında əlavə iki paneli keçirilməsi gözlənilir. Çünki bilirsiniz ki, cəmiyyət çox böyük sürətlə inkişaf edir və yalnız qadınlar deyil, gənc qızlar da indi daha tez ictimai-siyasi prosesə qatılırlar və müxtəlif sahələrdə böyük uğurlar əldə edirlər. Ona görə onların əldə etdiyi bu uğurlar və onların inkişafı üçün lazım olan istiqamətlərdə onların fikirlərini dinləmək, onların mövqələrini eşitmək və Azərbaycan qadınlarından növbəti 5 ildə estafeti ələ almaq üçün hazırlıq keçmək məqsədi ilə belə bir panellərin də keçiriləcəyi gözlənilir və düşünürəm ki, kifayət qədər maraqlı bir müzakirə olunacaq. Ən azı 5 ildən sonra Azərbaycandakı tanınmış qadın ictimai siyasi xadimlər və qadın məsələlərinə dəstək verən həm də digər cinsi nümayəndələr, kişilərin iştirak etdiyi bu qurultay kifayət qədər maraqlı keçəcək. Ona görə ki, Azərbaycan qələbə qazandıqdan sonra sülh şəraitində keçirilən və qalib ölkə qadınlarının iştirakı ilə keçirilən bir qurultay olacaq.